Həmçinin bu məsələdə yəni Quran və sünnənin dəlillərindən əlavə bir də ağlı dəlillər var. Hansı ki o ağlı dəlillər Allah Subhanahu Taala'nın zatı ucalığının dəlilidir. Və bilmək lazımdır ki ümumiyyətlə yəni sarih ağıl ilə səhih nəqil ziddiyyət təşkil edə bilməz heç vaxt. Yəni bir ağıl ki sarihdir, yəni ağıl düzgün işləyir, normaldır və bir dəlil ki səhihdir, o heç vaxt zidd ola bilməz bir-birinə. Heç vaxt. Hətta ziddiyyətli kimi görünən məsələdə də deyə bilməzsən. Bu dəlil ağla ziddir. Sən belə deyə bilərsən. Bu dəlil mənim aklıma ziddir. Və ya Zeydin aklıma ziddir. Həsənin aklıma ziddir. Amma ümumən bu dəlil ağla ziddir deyə bilməzsən. Çünki Allah Subhanahu taala ağla və fitrətə zidd olan heç bir şey nazil etməyib. Baxa, mən ağla ziddir, yəni zidd ola bilməz deyirəm. Amma məsələn hissə zidd ola bilər. Müşahidəyə zidd ola bilər. Amma ağla zidd ola bilməz. Məsələn, bir mədisin ki, flankəs səmada uçdu, dənizin üzərində gəzdi. Bu ağla ziddir. Ağla zidd deyil. Bu hissə ziddir, müşahidəyə ziddir. Çünki bizim müşahidə etdiyimiz budur ki, insan suyun üzərində gəzə bilməz. İnsan havada uça bilməz. Amma biz bilirik ki, Süleyman əleyhissalama bu nəsib olunub və sahabələr olub, suyu keçiblər atına, ordu ilə suyu keçiblər. Və Allahın onlara verdiyi kəramət idi. Deməli, bu ağla zidd deyil. Aydındır. Ona görə heç vaxt səhih bir nəqil ağla zidd ola bilməz. Və Şeyxülislam İbn Teymiyyə rəhməhullah Kitabul Əsmai və Sifətdə 2-ci cilddə 116-cı səhifədə belə bir qayda gətirir. Əqli dəlillə Allah Subhanahu Taala'nın zatı ucalığını isbat edir. Və deyir ki, Allah Subhanahu Taala var idi. Allah var idi. Və onunla bərabər heç bir məxluqat da yox idi. Və Allah Subhanahu Taala bu kainatı, bu aləmləri xəlq etdi. İndi sual. Xəlq etdi necə? Zatının içində, zatının daxilində bunu demək həm küfürdən də ağılsızlıq. Çünki Xaliq öz zatında məxluq mu xəlq edər? Ya da ikinci bir variant. Allah Subhanahu taala kainatı uca zatının, kərim zatının xaricində xəlq etdi və sonra özü o yaratdığı məxluqata hülul etdi, daxil oldu. Bu da demək ağılsızlıqdır və küfürdür. Çünki Xaliq məxluqa hülul etməz. Və qaldı üçüncü bir variant, bu ağlın qəbul etdiyi də, bu ağlın isbat etdiyidir. Allah Subhanahu taala kainatı öz kərim zatının çölündə xəlq edib. Və ona daxil olmayıb, hülül etməyib. Yəni Allah Subhanahu taala zatı kainatın zatından ayrıdır. Və bu ağlın və nəqlin Quran və sünnənin isbat elədiyi həqiqətdir. İndi sual olunsa ki, bəs Allahın zatı ucadır, kainatın zatı. Cavab nədir? Allahın zatı. Bax, budur Ar-Rahmanu aləl arşi istəvə ayəsinin ağlın isbatı. Hə, bir də dəhli desə ki, sən bu gətirdiyin əqli dəlili mən qəbul etmirəm. Çünki mən Allahın zatını bu cür qəbul etmirəm. Desə, məsələn, ona cavabımız belə olacaq. Biz deyəcəyik ki, zatən siz Allah Subhanahu taalanın zatı varlıq kimi qəbul etmirsiniz ki, siz Allah Subhanahu taalanın zehni varlıq kimi qəbul edirsiniz. Yəni, zehinlərinizdə Allahı fikirləşib, dillərinizlə deyirsiniz ki, Allah var. Qutardı, zehni varlıq olaraq. Amma zatı varlıq olaraq ispat etmirsiniz. Çünki məsələ həqiqətə gələndə, işin həqiqətinə, yəni zatı bir varlıq kimi Allaha ispat etmək, heç bir ispatımız yoxdur ortada. Zehində deyirsiniz, etiqad edirsiniz, Allah var və dilinizlə bu deyirsiniz.
zatı varlıq kimi sifat etmirsiniz. Həmçin, əqli dəlillərdən biri, ağıl bilir ki, alçaqlıq kamil sifətlərdən deyil. Və ucalıq həm kamil sifətdir, həm də alçaqlıqdan daha şərəflidir. Və ona qədər ağıl tələb edir ki, alçaqlığı Allahdan nəfi edəsən və ucalığı Allah subhanahu taala üçün isbat edəsən. Çünki o bütün kamil sifətlər layiqdir. Və ucalıq da kamil sifətlərdəndir.